Salam əziz izleyiciler, bugün size Yeganə xanımı təqdim edeceğim. Yeganə xanım bize müraciət etdiyi zaman her iki gözünde ifrat yüksek dereceli mürəkkəb miopik astigmatizm var idi. Dünən ona ekzamen lazer əməliyyatı tətbiq etdim. Hal-hazırda %100 görməsi var. Öz təəssüratlarını sizinle paylaşacak. Mən Yeganə, 52 yaşım var. Məndə anadan gəlmə gözdə zəiflik olubdu. 46 yaşından da açıq eynək takmışam. Nə o yaşda, nə bu yaşda mən heç vaxt gözümlə razılıq eləməmişəm ki, nəinki bugünkü gün kimi. Mən çox razıyam Gülşən xanımla. Gülşən xanıma bir ən yaxın qohumlarımı, ən tanışlarımı, ümumiyyətlə bizdə ətrafında olan gözü zəif görən hər kəsə tövsiyə edirəm. Allah razı olsun sizdən Gülşən xanım. Çox sağ olun.